Onlar Azərbaycanın azadlığı uğrunda canlarından keçdilər. Şəhidlər xiyabanı, ayağa qalxan elim, azadlıq yollarında hünər qeyrət heykəli. Şəhid vermək, şəhidlərə sahib çıxmaq, həm də şəhidlərin mübarizəsinə sahib çıxmaq. 20 yanvar aslında Azərbaycanda Rus müstəmləkəçiliyinin bitdiyi bir tarixdir. Qətiyyən düşünmürdü ki, Sovet ordusu bizə güllə atar. Saat 5-6 arası atəş açmağa başladılar. Mən həmən qaldım mən texnikanın altında. Əli yalnız millətimizi o 90-cı il, o gecəsi qırdılar bizi. Türkiyə ilə Azərbaycan ətlə tırnaq, bir ağacın iki kolu, bir ananın iki oğlu, iki dövlət, bir millətdir.